bugün Azərbaycanda xəstəlik əleyhinə 35914 vaksin vurulub. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumatı yayıb. Birinci mərhələdə peyvənd olunanların sayı 10727, ikinci mərhələ üzrə 25187 nəfərdir. Ölkədə vurulan peyvəndlərin ümumi sayı 1834657, birinci mərhələ üzrə vaksin olunanların sayı 1427081, ikinci mərhələ üzrə isə 791876 nəfər təşkil edir. Azərbaycan diasporuna ağır itki üz verib. Diasporla İş Üzrə Dövlət Komitəsindən verilən məlumata görə, uzun illər Almanya'da Berlin Azərbaycan Evi Təşkilatının sədri, Avropa Azərbaycanlıları Kongresinin idarə heyətinin üzvü olmuş Tofiq Qarayev vəfat edib. Məlumata görə, Almanya'da və Avropanın digər ölkələrində soydaşlarımızın təşkilatlanmasında Azərbaycan diasporunun inkişafında Tofiq Qarayevin xüsusi xidmətləri olub. Allah rəhmət eləsin.